Gözəl Ramilə xanım, gözəl insan, qəlbi özündən də gözəl insan. Bugün ad günündür, bugün şad günündür. Ramilə xanım, sizi Nur Ocağı Ədəb Məclisi adından səmimi qəlbdən təbrik edir. Sizə uzun ömür, can sağlığı arzulayıram. Həyatın bu inişli yoxuşlu, bu daşlı kəsəkli yollarında Allah sənə yar olsun. Ad günün, şad günün mübarək Ramilə xanım. Hörmətli həmkarım, dəyərli qələm dostum Ramilə xanım. Sizi doğum gününüz münasibəti ilə səmimi qəlbdən təbrik edir. Sizə həyatda uzun ömür, möhkəm can sağlığı, işlərinizdə və yaradıcılığınızda bol-bol uğurlar arzulayıram. Zehniniz aydın, ilhamınız çağlar, təviniz rəvan, qələmiz isə daim yazar olsun. Yeni yaşınız mübarək, əziz bacım. Dəyərli bacım, gözəl el qızım Ramilə xanım. Səni ad günü münasibəti ilə təbrik edirəm. Arzu edirəm ki, həyatda bütün arzuların həyata keçsin. Sevdiklərinlə bərabər xoş ömür gün arzulayıram. Yaradıcılıq yollarında uğurların bol olsun deyirəm. Ad günün mübarək. Uzaq şimaldan isti arzularımı çatdırır, səni bağrıma basıram. Hörmətlə, Həvva Nazim. Şairlər yurdudur Azərbaycanım, şeirinlə gözəldir söz gülüstanım. Təbrik eyləyirəm doğum gününü, şad, xoşbəxt olasan Ramilə xanım. Mənim canım, gözüm, ömrüm, günüm, ad günün, şad günün mübarək olsun. Göz nurum, ürək param, öpürəm səni. Səringül Sadə. Salam Ramilə qızım, hər vaxtdan xeyir olsun. Eşitdim bugün sənin ad günündür. Yeni yaşın mübarək olsun mənim xanım, xatın qızım, gözəl qızım. Hər şeyin gözəlinə layiq olasan səni. Ömrü Allah verir sənə. Mən sənə Allah verən ömürdə könül toxluğu arzulayıram. Gözəl yaradıcılıq arzulayıram. Sayılan, seçilən olasan, sevilən olasan ətraf mühitdən. Mən səni çox istəyirəm. Yeni yaşın mübarək olsun. Dəyərli şairə balamız, gözəl insan, məclisimizin görən gözü, düşünən beyni olan Ramilə xanım. Sizi doğum gününüz münasibəti ilə səmimi qəlbdən təbrik edir. Dünyanın ən gözəl neymət olan can sağlığı, ailə saadəti, bol-bol rüzü neymət, bol-bol yaradıcılıq arzulayıram. Yüz yaşayın, yazın, yaradın, gözəl-gözəl şeirlərlə ruhumuzu təzəliyin, qəlbimizi sevindirin. Uğurlar, hörmətlə Cümşüd Əli Nur, Ağdam bölgəsindən. Gözəl insan, dəyərli şairəmiz Ramilə xanım. Mən və Nailə sizi doğum günü münasibəti ilə ürəkdən təbrik edirik. Sizə uzun ömür, can sağlığı, bol-bol yazılıq uğurları arzulayırıq. Necə ki siz bizdən həssaslıqla ayrı-ayrılıqda hər birimizə yanaşırsınız, Allah Teala da sizin o ürəyinizin gözəlliyinə görə versin. Necə gözəl ad günləri sevdiklərinizdən, əzizlərinizdən bərabər keçirəsiniz. Amin. Ramilə xanım, canımız, gözümüz, sizin ad gününüzü təbrik edirəm, ürəkdən təbrik edirəm. Can sağlığı, uzun ömür, həyatda hər bir arzunuza çatasan Ramilə xanım. Bizim qrupun ən lazımlı, ən incə ruhlu, ən gözəl təbiətli. Necə deyim, hansı sözü deyim bilmirəm. Çox gözəl xanımsınız, hər tərəfli. Sizi ürəkdən təbrik edirəm. Ruhu doğma olanım, dəyərli şairəmiz Ramilə xanım. Sizi doğum günü münasibəti ilə təbrik edirəm. Sizə can sağlığı, uzun ömür, sevgi, ruzi bərəkət, huzur dolu bir həyat arzu edirəm. Yeni yaşınız mübarək. Gözəl insan, əziz dost Ramilə xanım.
Sizi bu özel gün münasibətilə, ad günü münasibətilə təbrik edir. Sizə can sağlığı, uzun ömür arzulayıram. Sevinç və saadət daim üzünüzə gülsün. Ürəyiniz istədiyi kimi gözəl ömür nəsibiniz olsun. Ən ümdəsi də sizə can sağlığı arzulayıram. Can sağlığı. Var olasınız. Allah qorusun sizi. Ad gününüz mübarək olsun. Değerli şairemiz, nur ocağının parlak nuru, balam kadar sevdiğim ve değer verdiğim Ramlə xanım, doğum gününüzü təbrik edirəm. O yeni yaşınız, ömrünüzü yeni yaradıcılıq uğurlarla zəngin, xoşbəxt anlarla, ən əsası isə sağlıqlı ömür günlərlə bəzəsin. Amin. Yaşayın, var olun, həmişə məclisimizi öz gözəl şeirlərinizlə